çox tədbirlərdə iştirak edir. Xoş gəlmişsiniz. Bizim danışmağa çox böyük sözləriniz, fikirləriniz qalmadı. Çünki onlar lazım olan hər şeyi söylədilər. Mən də İsmail xanımı təbrik edirəm. Çox önəmli, çox gözəl bir tədbiri təşkil edib. Mən Cumhuriyyət dövrü qadınları haqqında geniş danışmaq istəmirəm. Çünki mən düşünürəm ki, hər bir Azərbaycan qadını əslində Cumhuriyyət qadınlarını bilməlidir, öyrənməlidir. Bundan sonra Azərbaycanın ziyanlı qadınlarına, Cumhuriyyət qadınlarına anlatmaq biraz sözün doğrusu, doğru yanaşma olmaz. Bizim bugün edəcəyimiz ən önəmli iş isə Cumhuriyyət qadınlarını öyrənməkdir. Mənim yadımdadır, mən o zaman arxada ilk daxil olan insanlardan biriydim. Jurnalist işləyirdim televiziyada və Cumhuriyyət dövrü ilə bağlı fikirlərimdə sənədli film var idi, nə proqramlar var idi. Yadımda da nur içində yatsın arxının rəhbəri Ataxan Paşayev. Ataxan müəllimlə biz o arxivdə bir xeyli sənədləri qaldırırdıq. Parlamentdəki müzakirələr, kimlər nə çıxış eləmişdi, nə fikirlər ilə sürülmüşdü, qadınlarla bağlı hansı məsələlər olmuşdu. Və mən oradan sadəcə o tarixi öyrənmədim. Sadəcə o tarixi öyrənib bir film etmədim. Şəxsən özüm üçün bir çox şeyləri öyrəndim. Və mənə elə gəlir ki, bu kimi tədbirlər Cumhuriyyət qadınlarını anmaqla bərabər anlamaq üçün çox önəmlidir. Nəyi anlamaq? Mən biraz öncə bu fikri biz masada da müzakirə etdik. Biz bununla fəxr edirik. Bütün müsəlman şərqində ilk dəfə bizim qadınlar, Azərbaycan qadınları seçmə haqqını alıb. Amerika Birləşmiş Ştatlarından da, bəzi Avropa qərb ölkələrindən də öncə. Təbii ki, bu məsələdə bizim aydın atalarımızın, dədələrimizin, kişilərimizin böyük rol olur. Amma qadınlarımızın rolunu azaltmaq lazım deyil. Bu haqları almaqda bizim qadınlarımızın böyük rol olur. Haqları almaq sadəcə miting keçirməklərlə, piketlərlə olmur. Məşhur bir yazar var. Hər biriniz tanıyırsınız o məşhur əsərdə, Tom Dayı'nın Kömas əsəri. Söhbət Harriet Beecher Stowe-dan gedir. Harriet Beecher Stowe haqqında Amerika prezidentinin çox möhtəşəm bir fikri var. Mən dünən Mahatma Gandhi'nin 150 illik ümreyində də dedim. Amerika prezidenti Harriet Beecher Stowe haqqında belə deyildi. Qılıcla edilə bilməyəcək şeyi qələmlə edən qadın. Yəni, qılıcla edilməsi mümkün olmayanı qələmlə edən qadındır, deyildi Harriet Beecher Stowe-ya. Cumhuriyyət qadınları da mitinglərlə, piketlərlə, feminist hərəkatları ilə edilə bilməyənlərin düşüncə, duyğu və düşüncələri ilə etmişdilər. Necə etmişdilər, bilirsinizmi? Çünki o qadınların bir çoxu bizi belə Cumhuriyyət qurucularımızın xanımları idi. Həyat yoldaşları idi. Onlar öz həyat yoldaşlarının duyğu və düşüncələrinə bu istiqamətdə çox önəmli qatqıda buluna bilmişdilər. Yəni, öz həyat yoldaşlarının və fikir və düşüncələrində önəmli rol oynamışdılar, amma sözləri ilə deyil. O Hugo'nun gözəl bir məsələ var. Çox məşhur bir misaldır. Deyir ki, böyük xəyallarla yaşayanlar, böyük xəyallarla yaşamaq insanı böyüdür. Kiçik xəyallarla yaşamaq insanları kiçindir. O qadınlar böyük xəyallarla yaşayırlar. Və böyük xəyallarla sözün həqiqi mənasında yaşayırlar. O onların həyatındaydı, əməllərindəydi. O fədakarlıq onların həyatındaydı, əməlindəydi. Və o həyat yoldaşları da baxırdılar öz xanımlarına ki, əgər bu xanımlar bu qədər çox şey cəmiyyətə verə bilirlərsə, gör bunların sayının daha da çoxluğu bu cəmiyyət üçün əslində nələri verə bilər. Ona görə də o xanımlarımız çox cəfalar çəkiblər. Şəfiqə xanım Əfəndizadəni tribunadan indiriblər çıxış edəndə o radikallar.
o qədər əziyyətlərdən keçiblər, hər şey belə asan olmayıb qadınlarımız üçün. Amma bu qadınlardan öyrənəcəyimiz şey o idi ki, mən o qədər araşdırırdım, o qədər oxuyurdum, mən bu qadınların arasında dedikodu görmədim. Onların bir-birinə pisliyini heç nə oxumadım, nə şahid olmadım. Bir-birinin haqqında mənfi fikirlərinə heç rast gəlmədim. Onların hamısı bir-birinə dəstək olmuşdu. Onların hamısı bir-birinə dayaq olmuşdu. Çünki niyə? İdealları ümumiydi. İdealları Azərbaycan qadınının inkişafı idi. Və onlar o idealları özlərindən önə qoymuşdular. Özləri o böyük idealın, o böyük xəyalın arxasında idilər. Buna görə bu qədər çox şeyləri çəkinliklərə rağmen bacardılar. Əziz qadınlarımız, bunda dövlətimiz yoxdur. Dövlətimiz hələ yeni bir yaradılır. Bugün dövlətin dəstəyi var idi, dövlətin nə verdiyi imkanlar var idi, bugün dövlətimiz var. Çox şükür inkişaf edən dövlətimiz var. Qadınlar məsələsində çox addımlar atan dövlətimiz var. Və bu günləri o qadınlarımızdan bunu öyrənməliyik. Bugün Azərbaycan qadınının bir şeyə ehtiyacı var. Özünü Azərbaycan qadınının inkişafı, cəmiyyətdə daha da öndə olması xəyalının arxasında görmək. O arxada görəcəksə, o zaman o birliyi biz ala biləcəyik. Bizim bugün buna ehtiyacımız var. Bilirsiniz nəyə ehtiyacımız var? Bir-birimizin bədbəxtçiliyimiz, pis günümüz olanda yığışıb ağlamağa yox. Bizim bugün birimiz uğur qazananda onun uğuruna hamımız bərabərcə gedinib sevinə bilməyə ehtiyacımız var. Ona görə bugün Azərbaycan qadınının ən çox önəm verəcəyi bir şeydir. O qadınları yerinə özümüzü qoyaraq, mən, o Mahatma Gandhinin sözü vardı, dünyada görmək istədiyin dəyişiklik ilk öncə özün ol. Cəmiyyətdə görmək istədiyin dəyişiklik hər birimiz ilk öncə özümüz olmalıyıq və bir-birimizin uğurlarımıza sevinməliyik. Bir-birimizin uğurlarımızda, bir-birimizin yanında olmağı bacarmalıyıq. Və nə üçün etməliyik ən azı? Deməliyik ki, bu bizim böyüyən qızlarımızın bu cəmiyyətdə daha da yaxşı yer tutması üçün çox önəmlidir. Biz bunu etsək, onlar üçün daha böyük yollar, onlar üçün daha böyük cığırlar açmış olarız. Necə ki, bizim o nənələrimiz, o analarımız, o aydın qadınlarımız bunu etmişdir. Ona görə mən Cumhuriyyət qadınlarımızı ananda və anlayanda bu çağrışı qadınlarımıza etmək istəyirəm. Çünki ömrümün böyük bir hissəsi jurnalistikada, sonra da parlamentdə keçərək bir çox şeyləri çox geniş şəkildə görmək imkanına sahib olmuşam və bunu səmimi, açıq şəkildə deyirəm. Bugün qadınlarımıza əngəl olan amillərdən biri də qadınlar arasında birliyin olmamasıdır. Qadınlar arasındakı çəkişmələrdir. Bir uğurlu qadın olanda bir az da önə getsin, yox. Bəzən heç tanımadan bir onu necə pisliyir deyək, o da bir az arxaya gəlsin kimi yanaşmalardır. Bunları bir qırağa qoymamız lazımdır ki, əgər biz gələcək qızlarımızı daha inkişaf edən qadınlarla bağlı cəmiyyətdən dünyada görmək istəyiriksə, bax o qadınlarımız bu qadınlar idi, ona görə 100 il sonra onlara burada rəhmət oxuyuruq. Əgər istəyiriksə ki, 100 il sonra da bizim nəvələrimiz bu zallarda toplaşsın, bizə rəhmət oxusun. O zaman onların idealları, onların dəyərləri, onların yanaşması kimi yaşamağı bacarmalıyıq. Buna görə mən hamımıza bu əziz gündə gözəl birlik, bir-birimizə yaxşı dayanışma, uğurlarınıza sevinmə. Bax, bu arzular, bu hədəflərdə bu bildiyi arzulurum. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm.